Aydır ben seni. Benim normal danışıyorum. Onun benim normal danışıyorum. Onun benim normal danışıyorum. Ben senin normal danışıyorum. Bakıda yerleşen məşhur gecə klubunda kütləvi dava olduğu iddia olunub. Bu barədə görüntülər sosial şəbəkələrdə yayımlanıb. Görüntülərdən hadisə yerinə polis əməkdaşlarının cəlb olunduğu məlum olur. Sözü gedən davanın hansı səbəbdən baş verdiyi bilinmir. Həmin görüntüləri təqdim edirik. Danışsan, ben de senle sizden danışarım. Ay kurban seni.